Avropa İttifaqı BMT Əhali Fondunun dəstəyi ilə icra edilən Atalar Məktəbi Məsuliyyətli Atalığa Doğru layihəsinin Lənkəran yekun sessiyası keçirilib. Yekun sessiyası Lənkəran Heydər Əliyev mərkəzində baş tutub. İlk olaraq layihə iştirakçıları vətən şəhidlərinin xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Qeyd edək ki, bu layihə Sumqayıt, Mingəçevir, Lənkəran və Qax şəhərlərində ailə münasibətləri və ailə planlaması mövzusuna həsr edilmiş təlim sessiyalarının keçirilməsi nəzərdə tutulub. Xatırladaq ki, 2 ay davam edən Atalar Məktəbi Məsuliyyətli Atalığa Doğru layihəsi gənc ataları və ata olmağa hazırlaşan şəxsləri hədəfləyərək onların övladlarını inkişafı prosesində fəal iştirakə cəlb etməklə ailələrdə oturuşmuş davranış normaları və gender əsaslı stereotiplərin dəyişdirilməsinə tövhə vermək məqsədi daşıyıb. Layihə müddətində sosiallaşan və bir çox nöqtələrdə birləşən gənc atalar bundan sonra da cəmiyyətdə icma şəklində fəaliyyət göstərmək fikrindədirlər. Layihənin əsas məqsədi məsuliyyətli atalığın təbliği və ailə dəyərlərinin formalaşdırılmasıdır. Bu yöndən biz gender əsaslı zorakılıqlara qarşı mövzulardan danışırıq, gender əsaslı cinsi seçimlərdən danışırıq, eyni zamanda ataların övladlarına necə daha yaxşı vaxt keçirə bilərlər, bu mövzulara toxunuruq. Bu layihə həqiqətən belə bir koordinator olaraq vurğulayım ki, bölgə üçün çox böyük bir əhəmiyyət kəsb edirdi. Bu layihədə 80-ə yaxın atalar iştirak elədi, burada gənc atalar vardı, atalığa namizəd olanlar vardı və çox ürəklə, çox fəallıqla iştirak edirdilər və 2 ay yarım belə deyək böyük bir zaman kəsini əhatə etsə də, amma onlar çox fəallıqla iştirak edirdilər. Uğurlar olsun. Bizə burada məsuliyyətli atalıqla bağlı geniş məlumatlar verildi, video çarxlar nümayiş etdirildi. Eləcə də bizimlə fikir mübadiləsi aparıldı. Birlikdə biz məsuliyyətli atalığa doğru hansı addımlar atmaq lazımdır, onları belə deyək öyrəndik. Bildiklərimizi paylaşdıq, bilmədiklərimizi də bizə anlatdılar. Cəmilə Nəsirqızı, İlqar Mustafayev, Xanım Mircəfərli, Dünya TV.